Selamun aleyküm aziz dinleyiciler. Sizinle çok güzel bir yerdeyim. Güzel bir manzara. Bak bura Zoma daşı deyirlər. Yəqin ki bu daşa görə indi maraqlandım. Mənim üçün maraqlı gəldi bunu lent almaq. Dedim bu yaddaşlarda qalsın. Həqiqətən çox gözəl bir yerdir. Mənzərəsi də super. Həqiqətən ki yer. Dağların qoynunda gözəl bir mənzərə. Bura heyvanlara da məşallah inəklər. Sarısı cəmaatın inəkləri də Allah bərəkət versin. Belə baxsan fikir deyir. Yəni deyir. Nə var? Kənd cəmaatı var işləyir çapbaşaq. Fikir gözəl bir yer daha. Dəyərlələr. Belə gəlirsən. Belə baxsan nə gözəl mənzərə. Superdir yəni. Həqiqətən fikir deyir. Nə bax, ya nə gözəl. Belə gəlirəm, bax. Deyir. Ya nə gözəl olan olsun. Bu cama daş deyilən yer. Yəqin ki, bu daşa görədir, maraqlıdır. Nə deyir. Allah, ya nə gözəl dağ. Allah, fikir. Allah, çökəkli ağaçlar. Çökəkdə çay. Ümmetlere bak. Ay Allah ne güzel. Kent zamanı işleyir. Ömer o yavayla şeye getir Ömer. Suyu. Çeviri. Salam Ali. Gel. Güzel bir yer. Ah be be. Kənd camadı işləyir. Valla ot. Res bağlatdırırlar. Kim gördüm bu yaylaqlar hamısı sarısı camadın aiddir. Ah belə zəhmətlə. Otlar biçilir, dırmıqlanır, bağlatdırılır. Yəni sarısı kəndi, yəni yay oldu. İşə olan tədarişlərini görürlər. İşə olan bütün tədarişlərini görürlər. Gözəl, mənzərə. Təfəli yerlərdə otlar, preslər bağlayırlar. İçini. İşləyirlər.